Çayın sahilində yerləşən düzbucaqlı torpaq hissəsini çəpərə almaq üçün 300 metr çəpər alınıb. Əgər çəpərin 5000 kvadrat metrdən az olmayan və 8000 kvadrat metrdən çox olmayan bir sahəni örtəcəyi nəzərdə tutulursa, torpaq sahəsinin ölçüləri nə qədər olmalıdır? Əgər çaya perpendikulyar çəkilən düzbucaqlının hər bir tərəfinin uzunluğu x metr olarsa, onda paralel tərəf 300 çıxılsın, 2 vurulsun x metr olar. Deməli, düzbucaqlının sahəsi x vurulsun 300 çıxılsın, 2 vurulsun x olar. Çəpərin 5000 kvadrat metrdən az olmayan və 8000 kvadrat metrdən çox olmayan bir sahəni örtəcəyi nəzərdə tutulur. Deməli, hər iki bərabərsizlik eyni zamanda ödənməlidir. Birinci bərabərsizliyi həll edək. Bir metr dəqiqliyi ilə verilmiş həlli alırıq. İkinci bərabərsizliyin həlləri 20 ilə 130 arasındakı intervaldır. Həlləri ədəd oxu üzərində çəkmək olar. Bərabərsizliklər üçün ümumi həllər aşağıdakı intervallardır. Beləliklə, torpaq sahəsinin ölçüləri aşağıdakı şərtləri ödəyir.